Credit for prior learning müxtəlif səbəblərdən təhsil ala bilməyən insanlara bir növ köməkçi funksiya daşıyır. Ola bilər ki, kiminsə 45 yaşı var, ancaq bu və ya digər səbəbdən ali təhsil ala bilməyib. Ancaq insan qərar verir ki, mən ali təhsil almaq istəyirəm və yekunda həmin şəxs üçün ali təhsil əlçatan olur, daha tez bitirir universiteti. Ömür boyu öyrənmə həm dünyada, həm də Azərbaycanın fərqli təhsil müəssisələrində hal-hazırda aktual olan mövzulardan biridir. Bu mövzunun aktual olmağının əsas səbəbi təhsilin hər kəs üçün əlçatan olmağını və fərqli istiqamətlərdə də olsa hər kəsin fərqli bir biliyi öyrənməyinə şərait yaratmağıdır. Bu məsələn ola bilər hər hansı bir dil sertifikatı, ola bilər bir IT ilə bağlı proqramlaşdırma sertifikatı, ola bilər riyaziyyat, fizika və sair fənlər üzrə və ya ümumiyyətlə iş təcrübəsindən gətirilmiş sertifikatlar. Amerika universitetlərinin təcrübəsinə baxdıqda biz görürük ki, Amerika universitetləri 50 ildən çoxdur ki, Credit for prior learning anlayışından istifadə edirlər. Bunu Azərbaycan dilinə tərcümə eləmiş olsaq, tərcüməsi belə alınır ki, əvvəl sahib olduğumuz biliklərdən təhsil kreditinin alınması və bu kreditin həm kollec, həm də universitet tərəfindən qiymətləndirilib və təsdiq edilməsi, tələbə krediti kimi qəbul edilməsi. Dünyanın bir çox universitetlərində hal-hazırda Credit for prior learning anlayışı gündəmdədir. Bu təcrübəni Azərbaycanda da biz baxası olsaq, fərqli universitetlərimizdə görə bilərik. Məsələn, burada dil sertifikatının universitetə təqdim edilməsi və bizim foundation adlandırdığımız tələbənin birinci təhsil ilindən azad olunması və onun təhsil müddətinin azaldılması nəzərdə tutulur. Bunun həm universitetə, həm də tələbəyə individual olaraq faydaları var. Məsələn, biz tələbəyə olan faydalarından danışası olsaq, bunu deyə bilərik ki, tələbə universiteti daha tez bitirir. Hansı yaşında olmağından asılı olmayaraq ali təhsil onun üçün əlçatan olur. Bunun universitetə olan faydasından danışası olsaq, universitet nə qazanır? Universitet daha çox tələbə qəbul edir. Çünki tələbələr görürlər ki, universitetdə əvvəl öyrəndikləri biliyi tanıda bilirlər. Onda universitet onlara maraqlı olur və həmin universiteti seçirlər. Əlavə olaraq da ömür boyu öyrənmək hər bir universitetin strategiyasında var. Yəni hal-hazırda biz Azərbaycan universitetlərinə də baxası olsaq görərik ki, ömür boyu öyrənmək mərkəzləri var. Yəni bu sadəcə tələbənin yox, universitetin də marağında olan bir mövzudur. Düzdür, belə götürəndə tələbəyə faydası daha çoxdur, lakin universitetin də strategiyasını möhkəmləndirməsi üçün və təhsili hər kəsə əlçatan edə bilməsi üçün çox önəmli və aktual bir mövzudur. Credit for prior learning müxtəlif səbəblərdən təhsil ala bilməyən insanlara bir növ köməkçi funksiya daşıyır. Ola bilər ki, kiminsə 45 yaşı var, ancaq bu və ya digər səbəbdən sosial-iqtisadi vəziyyəti imkan verməyib və ya digər həyat şərtlərinə görə o ali təhsil ala bilməyib. Ancaq insan qərar verir ki, mən ali təhsil almaq istəyirəm. Müəyyən qədər də sertifikatları, iş təcrübəsi, həmin sahib olduğu nüanslar ilə universitetə müraciət eləyir və onun krediti universitet nümayəndəliyi tərəfindən yoxlanılır. Təbii ki də burada xüsusi kriteriyaların olmağı şərti ilə və yekunda həmin şəxs üçün ali təhsil əlçatan olur, daha tez bitirir universiteti və maliyyə cəhətdən də xüsusilə də bunun maliyyə cəhəti vurğulanmalıdır. Yəni daha əlverişli olur. Credit for prior learning anlayışının biraz açıqlaması haqqında danışmaq istəyərdim. Necə olur ki, insanlar bu
sistemə müraciət edirlər, universitetə hansı qaydayla müraciət edirlər və ümumiyyətlə proses necə olur? Birinci növbədə hər bir universitetin bu işə baxan bir konsultantı olur və şəxslər birbaşa həmin o konsultantla əlaqə saxlayırlar və prosesi öyrənirlər. Hər bir universitetin Credit for Prior Learning strategiyası fərqlidir. Yəni bir A universitetində bu qayda sadəcə mail üzərində müraciətlə ola bilər, bir B universitetində isə böyük bir application forması şəklində ola bilər. Yəni sadədən mürəkkəbə doğru təhsil müəssisəsindən asılı olaraq dəyişir. Amma belə ümumi götürsək, əgər Credit for Prior Learning strategiyası varsa, universitetə birbaşa müraciət eləyir şəxs, yəni təhsil alan. Daha sonra onun lazım olan sənədləri toplayır. Paralel olaraq da universitetlə danışıqlar aparır. Çünki həmin kreditin real olduğunu yoxlayan komissiya daim tələbə ilə və ya iş yerindən təcrübə gətirib onu tanıtmaq istəyirsə, iş yerindəki mentoru ilə əlaqə saxlayır və yekun olaraq qərar verilir ki, bu təhsil krediti olaraq tanınsın yoxsa yox. Məsələn, iş təcrübəsi sadəcə bu bir növ əvvəl öyrənilən bilikdən gətirilən kreditdə bir nümunədir. Daha aktualı, daha bir növ tələbələr tərəfindən daha çox istifadə ediləni kompüter mühəndisliyi və IT ixtisaslarında olan sertifikatlardır. Məsələn, onlar hansı ki beynəlxalq olur, həmin o sertifikatları gətirərək təhsil kreditini sildirir tələbələr. Bir başqası treyninqlərdən, workshoplardan gətirdikləri sertifikatlar. Burada təbii ki də yəni sertifikatın və treyninqin saatı sertifikatda qeyd edilməlidir ki, neçə saat treyninq alıb və o treyninqi hansı imtahanlar vasitəsilə yekunlaşdırıb, nə qədər bal toplayıb, müvəffəqiyyəti və sair ölçülür. Daha sonra uyğun hesab edildiyi halda kredit verilir. Bir digər nümunə isə AP və A-level sertifikatlarının alınmasıdır. Məsələn, bakalavrda bu fənlər keçirilir və elə tələbələr olur ki, onlar orta məktəbdə oxuyarkən bu AP-nin fərqli fənlər üzrə sertifikatlarını alırlar və universitetə göndərirlər. Bu artıq tamamilə asan bir prosedura olur. Çünki rəsmi bir imtahandır bu, daha doğrusu beynəlxalq bir imtahandır. Ona görə də onun tanınması bir iş yerindən gətirilən portfolionun tanınması qədər uzun çəkmir, çətin olmur. Çünki bu dediyim kimi daha kriteriyaları, standartları spesifik olan bir şeydir. Əvvəl öyrənən biliklərdən gələn krediti hesablayarkən əsas universitet nəyə fikir verir? Burada birinci növbədə təqdim edilən bu sertifikatın və ya digər daha əvvəl bu saydığımız iş yerindən ola bilər gətirilən sertifikat və ya portfolio və s. nədirsə o, yəni universitet və ya kollec səviyyəsindədirmi? Yəni birinci ona baxırlar. Həmin o krediti bir növ kreditə bərabər olan sertifikatı neçə saat vaxt sərf eləyərək alıb, hansı bir növ instrumentlərdən istifadə edilib, imtahan veribmi, veribsə hansı bir növ kriteriyalar daxilində verilib. Bunlar analiz edilir və universitet və kollec səviyyəsində olmalıdır. Digər bir nüans isə hər bir universitetin özünün CPL kriteriyası var və o da Credit for Prior Learning-ə uyğun olmalıdır və bütün sənədlər toplandıqdan sonra əgər kriteriyalara uyğundursa, sənədlər keçir növbəti mərhələyə və universitetin həmin bu işə baxan məsul şəxs tərəfindən və ya şəxslər tərəfindən yoxlanılır. Daha sonda isə yekun qərar verilir. Bu təhsil kreditinin Azərbaycan üçün perspektivlərindən danışası olsaq, bunu deyə bilərik ki, Azərbaycandakı ali təhsil müəssisələrinin biznes müəssisələri ilə əməkdaşlığına müsbət mənada artmasına səbəb ola bilər. Belə ki, hər hansı bir öyrənən şəxs iş yerindən portfolio gətirə bilər və universitet həmin o portfoliyonu analiz edərkən biznes müəssisəsi ilə əlaqədə olacaq. İstər-istəməz əlaqələr genişlənəcək, bağlar artacaq. Ona görə də sırf bu sənaye ilə əməkdaşlıq perspektivindən əhəmiyyətlidir. Növbəti bir üstün cəhəti o ola bilər ki, bizdə təhsil strategiyasında ömür boyu öyrənmək artıq əsas götürülür və çalışılır
çalışırıq ki, biz bu istiqamətdə işlər görək. Necə ki, ali təhsilin əlçatanlığı üçün biz çalışırıq, ali təhsil hər kəs üçün əlçatan olsun. Bu təhsil kreditinin də tətbiqi bir növ həmin o strategiyaya təkan vermiş olacaq. Növbəti əhəmiyyətli nüans isə layihə əsaslı işləmək bacarıqlarının artırılması olacaq. Məsələn, bir sertifikat alan zaman və ya başqa bir portfolio hazırlayıb sonra onu kredit kimi təqdim edən zaman tələbə problem əsaslı işləməyi öyrənəcək. Yəni bir var gəlib dərsdə onun nəzəriyyəsini öyrənmək, bir də var konkret bildiyi bir artıq bilik tədqiqata keçmiş olacaq və real bir təcrübə kimi universitetə təqdim ediləcək. Və bu tələbələrin sabah məzun olduqları zaman özlərini biznesdə də yaxşı mənada tapmaqlarına kömək eləmiş olacaq. Mən bu araşdırmanı edərkən Azərbaycan nümunəsinə də baxdım və Azərbaycan universitetlərində daha çox, məsələn, veb saytlarından biz nəzər saldım və gördüm ki, orada sırf ömür boyu öyrənmək konteksti vurğulansa da, bu təhsil kreditinin gətirilməsi, tanınması və sair hələ ki aktual deyil. Lakin Xəzər Universiteti nümunəsində bu tətbiq edilib, bir universitet daxili elan edilmiş bir layihə çərçivəsində təhsil alanların sırf həmin sertifikat proqramında bir növ iştirak edən şəxslərə müəyyən qədər kredit verilib və onlar o krediti universitetin magistr dərəcəsi aldıqları zaman, əgər həmin universiteti seçirlərsə, müəyyən qədər sertifikatlarında qeyd edilən qədər kredit onların ümumi kreditlərindən azalır və onlar daha az təhsil haqqı ödəyirlər, eyni zamanda universiteti daha tez bitirirlər, daha erkən bitirirlər. Düşünürəm ki, bu layihələrin sayı artırıla bilər. Digər universitetlər də bu nümunədən istifadə edə bilərlər. Daha sonra ömür boyu öyrənmək mərkəzlərinin reputasiyası artırıla bilər. Daha çox insan bu haqqda məlumatlana bilər və sırf bu istiqamətlər üzrə kadrlar yetişdirilərək ömür boyu öyrənmək mərkəzlərində biz də bir növ öz təhsil nümunəmizdə əvvəl öyrənilən biliklərin təhsil krediti kimi tanınmasına nail ola bilərik.